Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Doğrudan da ayın 25-i noyabr bu günləri çox sevindirici günlərimizdən biridir. 27 il həsrətində olduğumuz Azərbaycanın, deyərdim ki, ən safalı yerlərindən biri, ən strateji yerlərindən biri Kəlbəcər rayonu, Kəlbəcər şəhəri işğalçı ermənilərdən Şamlı ordumuzun səyi nəticəsində geri alındı. Sağ olsun bizim 2-ci Qarabağ döyüşündə vuruşan qardaşlarımız, sağ olsunlar səngər zabitlərimiz, səngər generallarımız. Allah qəni-qəni rəhmət eləsin şəhidlərimizə, onların valideynlərini yanında baş əyirik, yaralılarımıza Allah şəfa versin. Mən bu videonu çəkməmişdən qabaq, ürəyimdən doğrudan da İskəndər Həmidovla Sərdar Həmidov keçdi. Allah sizə də rəhmət eləsin. Bəlkə də siz bugünü, bəli, Daxili İşlər Naziri olub, biri icra başçısı olub, hamı üçün, bir adam hamı üçün yaxşı ola bilməz. Amma mən əminəm ki, İskəndər Həmidovla Sərdar Həmidovun ürəyi həmişə Kəlbəcərlə döyünüb. Çünki onlar Kəlbəcərin Kolanı kəndində dünyaya gəliblər. Hər zaman mən İskəndər Həmidov şəxsən tanımışam, Sərdarı da. Hər zaman İskəndər Kəlbəcərin adı gələndə deyirdi, kəş bir dənə Kəlbəcəri görüb dünyamı dəyişəydim. Əziz Kəlbəcərlilər, gözümüz aydın olsun. Mən bəlkə deyərdim ki, bizim bu bir çox Kəlbəcərlər o kəndlərdə olmayıblar. Mən Kəlbəcərin bütün torpağını, bütün kəndlərini deməli, çərəklərdən başlayıb üstü su taxtasına kimi, Güneypəyə Sarıdaşından başlayıb Qoturu zonası tünelinə kimi, bütün kəndlərində olmuşam, bütün. Çox səfalı, bəlkə deyərdim ki, insan orqanizmə müalicəyə görə içdi suyu, bəlkə deyərdim, dünya sularının içində, mineral sularının içində birinci yeri gəlib tutur və səhv eləmirəmsə, Qamışlı ilə Çaykənd, yox, Çərəklər, yanımda Mutunel, Kəşşən yerdə civəz avodu, bəlkə deyərdim ki, köhnə SSR 15 Respublikasında yeganə civəz avodu olub. Və Kəlbəcərin, deyərdim, dağlarında elə bir yer yoxdur ki, qaz yasan qızıl çıxmasın. Ona görə bu şərəfsiz, beqeyrət, oğraş ermənilər gözlərini Kəlbəcərə tikmişlər, vermək istəmirdilər oranı. Görün, bunlar necə xaindilər ki, çıxandan sonra Kəlbəcərin ağaclarını, evləri yandırırlar. Niyə? Siz bunu eləmişsiniz, ay şərəfsizlər, ay bir qeyrətlər. İnsan da öz hayfını təbiətdən mi alar? O şey bilinirsiniz kimsiz də. Mən bu günləri daşı bir şeyə rast gəldim. Putin birinci kanaldan doğrudan da bütün Qarabağı Azərbaycanın zonasını ilk dəfə də ondan işitdim ki, təşdiq elədi. O makarondu nədir, Fransa varı, gecə arvadı ilə cikgildəşib Yerevanı yaradan. Yerevan mən demişəm də Makronla arvadının ciddiləşməsindən sonra əmələ gəlib, adlarını köhnə qədim Yerevan qoyurlar. O da məcburiyyət qarşısında qalıb, dedi ki, bəli, Qarabağın bütün zonası Azərbaycana məxsusdur. Kəlbəcər zamanı, siz məhz zamansız, sizin içdi suyunuz, sizin tərtər çayında xallı balıq, deyirlər, göy qızıl balıq. İnşallah hamımız gedib öz torpağımıza, öz evlərimizə qoşulasınız. İnşallah İlham Əliyevlə, Mehriban xanım, necə Ağdamda İlham Əliyev Məkkədən gətirdiyi Quranı gətirdi Ağdam məscidinə, ayaqların girdi Mehriban xanımla o məscidə ya. İnşallah Kəlbəcər cəmaatı, səhv eləmirəmsə, düz İstusiya rayonun özünə, Kəlbəcərin özünə 480 kilometr, Rayona da 520 kilometr, İstusiyada 520 kilometrdir. O gün olsun Kəlbəcərin Quranını prezident gətirib məscidə bağışlasın.
Bax, mən bunu demək istəyirəm. Bir daha əziz Kərbəzərlər, gözünüz aydın olsun. Doğrudan da çox sevindiricidir. Çünki mən niyə görə Kərbəzərdən belə çox danışıram? Allah ölənlərinizə rəhmət eləsin. Mənim babam həkim olub və Kəlbəzərin neçə illər hamı onu tanıyır, Doktor Sultanov. Biz Kəlbəzərli də öyleyik, biz sırf Bakılıyıq. Amma babam orada həkim olub, mən də uşaqlıq illərini orada keçirmişəm. Mən bütün kətləri tanıyıram. Çaykəndi, Güney Pəhsi, Dalqılışlı, Qılışçısı, Çərəkləri, Qoturlusu, haradan deyim də Dalqılışlısı, Nədirxanlısı, Qamışlısı, Yanşaxı, bütün kətlərində olmuşam. Babam həkim olub deyə mən orada olmuşam. Əziz Kərbəzərlər, siz doğrudan da torpağa bağlı adamsınız. Siz torpağı sevən adamsınız. İnşallah qayıdıb torpağımızda yenə o vaxtlar tütünçülüklə məşğul, tütünçülüklə və maldarlığınızla məşğul olasınız. Gözünüz aydın olsun əziz Kərbəzərlər. Sizi təbrik edirəm. Sağ olun.